Hoş gördük kızlar. Dünün əriyi belə bütöv pişirdim. Bugün isə əriyi bax belə çəngəllədim. Biraz kal yığmışam. Və fikirləşdim ki, artıq belə də pişirim. Yəni iki bölürsən. Bax belə. Burada da artıq əriyi baxın. Demək olar ki, şir əslində bir gün qalmalıdır şəkərdə, özü su salmalıdır. Mən onu eləmədim. Elə şəkər səpdim, biraz qaldı. Ondan da sonra bir buğum belə deyirik də qaynatdım. Qalır. Sabah bunu 2 dəfə, bir dəfə pişirib soyudub, bir də təzədən pişirib soyudub, ondan sonra götürürəm. Həmin mərhələlərdə çəkərəm, baxarsınız. Hələ ki bugünlük bu qədər. Demək dünənlərin bir dəfə pişirdim, soyudum. Bir dənə teksun yağ qabına yığdım, boş. Bugün çıxartdım. İndi yenidən qazın üzərinə qoymuşam. Zəif xodda. Bir dəfə də üzəri köpüklərinə qədər pişirib soyudub. 3-cü mərhələni də çəkirəm. Sizə göstərirəm bişməyini. Baxın, 2-ci mərhələ qaynayır. Bir azca da pişirib qoyuram soymağa. Bu 2-ci mərhələ. Gözəlliyə baxın. Hələ ki qabıqlar çıxmıyor. Çünki onları çəngəllə də işləkləmişəm. Onu da deyim ki, mən professional deyiləm. 3-cü dəfədir ərik pişirirəm. Amma qəşəng alınır. Bir də bütöv elədim, bir də yarı-yarı. Bu da 3-cü mərhələ. Birazdan limon duzu atıb götürürüm. Rəbbə hazırdır. Belə salfetka ilə üzünü də kəfin götür. Heç mən bunu xoşlamıram. Amma asan üsuldur deyə belə eləyirəm. Əslində bu düzgün deyil salfetka. Baxın, tərtəmiz elədi. Gözəlliyinə baxın qızlar. Çox qəşəng pişirmişəm. Çox da gözəl alınıb məncə. Bilmirəm siz bəyəndiniz ya yox. Qəşəng. Süper bir mürəbbə. Bu qədər. Ərikimiz bitdi.